Qəbələdə atalar sözləri və məsəlləri xatırladan deyimlər məşhurdur. Min yol ölçüb sınamaların nəticəsi olan həmən deyimlərdə əhalinin dünya baxışı əksini tapmış, həyat və məişətin müxtəlif yönlü məsələlərinə münasibətləri ümumiləşdirilmişdir. Qohum olmaq istəyənlərə kəndini ürküt, axsağını tut məsləhəti verərlər. Yersiz danışıb dövülən adama ağzın yəsi olar. Boş və çox danışan adam haqqında enli ağız, abır həya saxlamaq üçün taxtalı gəl, taxtalı get. Yaraşıqsız adam haqqında yuxlayanda yaxşıdır. Sağalması mümkün olmayanlar üçün bal yesə də sağalmaz. Dili acı, ürəyi yumşaq adamlar haqqında ürəkdən tutan deyil. Qəddar adamlara bədrəngdir. Ciddi adamlar haqqında dodağı qaçan deyil kimi ifadələr işlədirlər. Qəbələ əhalisi yalancı və şərçi adamlara istehza ilə yalan deməzsən ki, deyirlər. Birisi mənasız, uzun danışanda keşiş moizə deyir. Keşiş əyanlarına ağıl dərsi keçir. Başqasının köməyi ilə mövqe tutan layiqsiz adama araba kölgəsi, yəni it araba kölgəsində yatır, elə bilir ki, öz kölgəsidir, söyləyirlər. Rus məmuru buma gəlir, xoşu gələn hər şey haqqında paçe deyir. Ondan qalmış bu söz təhrif edilərək balaca uşaqları oxşamaq məqsədi ilə pəçi bala kimi işlədilir. Bir işin öhdəsindən gələ bilməyən adamı uzaqlaşdırmaq məqsədi ilə əliyəndə duyarsan, yəni eləyəndə icra edəndə, Quranı düzgün oxumayan adamlar üçün sən oxuyan mənə qənim olsun, tez inciyən adam üçün isə nəm çəkəndir deyirlər. Kümə dağının başını duman alanda yağıntı olacağını bildirmək məqsədi ilə kümə çalmasını çəkib nə edəcəyini ehtiyatla görən adamlara asta basan. Təcrübəli dünya görmüş adama köhnədir. Bir şey gec başa düşən adam haqqında gün gün ortaya gələndən sonra. Bir işin öhdəsindən gələ bilməyənə bu yabı o xırmanı döyməz. Özünü yüngül aparan adam üçün xəmri sıyıqdır. Qoz satan adam yaxşı qazanc əldə etməyəndə qozların bir-birinə dəyib səslənməsini misal gətirərək mənə qaldı şaxşaxı deyir. Düz sözün acı olduğunu nəzərə alaraq sözün düzü, tökür gözü. İmkanından artıq iş görmək istəyənlərə isə qaşığı ağza görə verərlər deyirlər. Bazara getmək istəyənlərə Niç bazarından keçdin, keç Vəndan bazarına söyləyirlər. Çünki Niç bazar günü Vəndan bazarı isə çərşənbə axşamı işləyir. Yuxarıdakı ifadə ilə alış-veriş etmək istəyənlər bir-birinə bildirirlər ki, iki gün gözlə, sonra Vəndan bazarına gedərsən.